Əziz dostlarımız, bax, yeni mallarımız gəlib. İşdən oldu. İndi hal-hazırda mağaza yağış alır. Buyur, bir dənə zəhmət olmasa. Sağ olun, xeyirli olsun. Ünvanımızı bilirsiniz. Sədərət Ticarət Mərkəzində 5-ci sıra, 2-ci korpus, mağaza 20. Yeni koftalar gəlib. Sizdə neçə dənədir? 2 dənə. Xoşaq, xoşaq zəhmət olmasa, hamısın onların. Bir dənədir sizdə, xanım. Gidiyorsun. Bunlar ortadan seç. Bakalara bak. Ooo. Ne güzel. Sen bu araba. Ne gelip öyle? Kanaldan seç. Büyük bedenler ha. Bizde her rasmeri var. Yaxından çək burası, ne gör, necədir? 20-30 manatlıq mal deyir bu. Koftalara, koftalara, koftalara. Buna bak. Buna bak. Ha, qaymalı deyir. Buna bak. Bunlar çək, kənardan çək, kənardan çək. Üçün deyil ama. Bəli. Qızlar çək. Kənardan çək, hamı görsün. 3 manat damısı, 3 manat. Fərqi yoxdur. Bunlara bak. Bunu da kaldır bakayım. Sen bunun kabağına bak. Ne bak. Bak. O bundan da. Ha, süper bir şey diye buna bak. Abi böyle olur bir şey. Bak sen. Ünvanımız yine diyelim. Sədərət Ticarət Mərkəzindədir. 5-ci sıra, 2-ci korpus, mağaza 20. Oo, renklerine bak bunun. Renklerine bak bunun sen. Ben bunların renklerini görüyorum, koftaların. Qaymaq maldır. Bunlara az bir dənə, bir dənə, az bir dənə, bir dənə qoyamı görsün. Kargomuzdan bugün çıxdı, bax, zamanlarımız. Hamısı 3 manatdır, fərqi yoxdur. Hamısı da türk malı da. İcazə verin, icazə verin, xanımlar. Fərqi yoxdur, hamısı 3 manat. Bunu at qırağa, bunu at qırağa. Əlaqə nömrəmiz 050-771-9355. Nə vaxt istəsəz, buyurub gələ bilərsiniz. Modellərimizə baxın, görün, bax, bizdə necə mallar olur. Bax, bizim fərqimizdə elə bax, budur, görsünüz. Çeşidlərə baxın. Fikir verin, baxın, görün. Hələ paçqalar, preslər var ki, hələ açmamışam. Onların da açacaq, açıb, baxıb, nümunəsinin hamısını göstərəcəm. Paylaşımlarını eləyəcəm, şəkillərini paylaşacaq, baxıb görərsiniz. Oğlunun içində bax, hələ gör nə var.